Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Vaxt aşırı ağa Kərimin evinə gedib ona baş çəkirəm. Amma təəssüflər olsun ki, onun yanına gedəndə ağa Kərim danışmır. Bir tək salamımı alır. Uzanıb qalıb. Nə danışan, nə oturan, nə duran, nə də ki gəzə bilir. Yalnız nəfəsi gedib gəlir. Bu sözləri ağa Mirzə Məmmədov uzun illərdir yataq xəstəsi olan həmkarı ağa Kərim ləqəbi ilə məşhurlaşan Kərim Novruzovun səhhəti ilə bağlı bizim medianın əməkdaşı ilə söhbətində deyib. Söz ustadı bildirib ki, ağa Kərimin sağlamlığında heç bir irəliləyiş yoxdur. Heydər Əliyev fondu ağa Kərimin səhhəti ilə mütəmadi maraqlanır. Bundan daha əvvəl xəstəxana müalicələrini də öz üzərinə götürmüşdü. Amma xəstəxanalıq bir şey də yoxdur. Ağa Kərim istər evdə, istərsə də xəstəxanada qalsın, onun səhhəti ilə bağlı heç bir irəliləyiş və fərqi yoxdur. Həkimlərin əlindən gələsi bir iş yoxdur.